Məcburi köçkünlərimizlə yanaşı 1,5-2 milyon vətəndaşımızın böyük qayıdışla azad olunan torpaqlarımızda yaşamasına imkan yaratmalıyıq. Bunu parlamentin bugün keçirilən plenar iclasında Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədri Zahid Oruç deyib. Millət vəkili həmçinin qeyd edib ki, 100 minlərlə insanı Qarabağda təhsilə cəlb edərək orada təhsil müəssisələrimizi, universitetlərimizi qurmalıyıq. Biz 100 minlərlə soydaşımızı Qarabağın təhsil həyatına cəlb edərək o müqəddəs məkanda ən güclü məktəblərimizi, universitetlərimizi qurmalı, qabaqçıl alim və ziyalılarımızı ora toplamalıyıq ki, Qarabağ elmi cəhətdən güclü regiona çevrilsin. Heç bir ordunun keçə bilməyəcəyi qoruyucu sipərimiz olsun. Üçüncüsü, biz el eləməliyik ki, bütün millətlər orada yaşaya bilsin. Aqarunovun canını fəda etdiyi torpaqlarda yəhudilər də, Solntsevin həyatını qurban verdiyi məqsədlər naminə ruslar da, mənlə yanımızda olan gürcülər, ukraynalılar, belaruslar da etnik, milli, dini bir harmoniyada xalqımızla birgə o məkanda qurub yaratsınlar. Azərbaycanda ev eşiyə ehtiyacı olanların hamısına şərait yaratmalıyıq, qoy gedib Qarabağda özlərinə isti ocaq qursunlar. Biz təkcə köçkünlərimizi deyil, bəlkə 1,5-2 milyon vətəndaşımızı böyük qayıdış proqramı ilə azad olunan ərazilərimizə aparmalıyıq. Dördüncüsü, bəli, biz ordumuz Ohanyan xəttini dağıdıb qalib gəlib. Lakin bizim keçilməz sədlərimiz elə olmalıdır ki, 270 yaşlı Şuşa Qarabağın inzibati siyasi idarə etmə mərkəzinə çevrilsin. Xatırlatmaq istəyirəm ki, düz 170 il ərzində məhz belə olub. Şuşa Qarabağ rayonunun, bir daha vurğuluyorum, Qarabağ rayonunun inzibati mərkəzi olmalıdır. Almaniyanın 90-cı ildə birləşəndən sonra etdiyini biz də təkrarlamalıyıq. Beşincisi, vətən müharibəsində verdiyimiz 2783 nəfər itkimizi və yaralıları da nəzərə alaraq Qarabağda qurulan gənc ailələrə və doğulan hər körpəyə dövlət yardımları olmalıdır ki, orada məskunlaşma güclü olsun.